Gəlişinlə ruhumuza sevinç gətirdin. Nur çilədin ömrümüzə. Dəyər qatdın aldığımız hər nəfəsə. Hər sabah səni salamlamanın sevinci ilə oyandırdın. Hər günün sonunda bir bayram yaşatdın bizə. Bir səfərdə cəmlədin bizi. Bizə eynəndə yeməyə başlayıb, eynəndə süfrədən qalxmanın həzini yaşatdın. Tövbələri, duaları qəbul etmə imkanı yaratdın. Hiss etdirdin bizə nemətlərin gerçək ləzzətini, çörəyin ətrinin gözəlliyini. Suyun belə dadı olduğunu. Süfrəmizdə daha çox insanı doyura bilmək şövqü doldurdun qəlbimizə. Qəlbimizi sevindirdin, isindirdin. İncəlikləri unutdurdun, küsürlükləri yox etdin. Paylaşmağı öyrətdin. Mərhəmət doldurdun qəlbimizə. Başqasının dərdini duymağı öyrətdin. Ailəmizdən başqa şəxslərdən də məsuliyyət daşıdığımızı xatırlatdın. Toxkən xəbərsiz qaldığımız acdanın halından xəbərdar etdin. Anlattın bizə susuzluqdan dodağı çatlamış kəslərin halını. Acılıqdan taqətimiz kəsilincə xəstə və yorğunların halından xəbərdar etdin. Ruhumuza sevinç gətirdin. Dilimizi qeybətdən, gözümüzü haramdan pəhriz etdirdin. Faydasız sözə qulaq asmaqdan çəkindirdin. Sən ruhumuza rahatlıq gətirdin. Ruhumuza hərarət bəxş etdin. Qəlblərimizin buzunu əritdin. Körşalmış duyğularımızın tozunu çırptın. Yeni, tərtəmiz bir ruh üflədin cisimimizə. Xoş gəldin ömrümüzün sultanı. Xoş gəldin Ramazan. Xoş gəldin gözəllərin gözəli.